Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Avropa İttifaqının sözçüsünün Erməni hərbiçilərinin azadlığa buraxılması ilə əlaqədar açıqlamasına münasibət bildirib. İdarədən bildirilib ki, Avropa İttifaqının sözçüsü tərəfindən 5 Erməni hərbiçinin azadlığa buraxılması ilə əlaqədar açıqlamanın verilməsi təəccüb doğurur. Məlum olduğu kimi Azərbaycanlı girovlar Dilqəm Əskərov və Şahbaz Quliyev Ermənistan tərəfindən 7 ilə yaxın müddət ərzində əsaretdə saxlanılıb və bu vəziyyətə Avropa İttifaqı biganə münasibət göstərib. Vurğulamaq istərdim ki, Avropa İttifaqı tərəfindən son hərbi əməliyyatlar zamanı Ermənistan tərəfindən Smerç raketlərindən istifadə edilərək Azərbaycanlı dinc insanların hədəfə alınması, 100-dən çox mülki şəxsin qətlə yetirilməsi, eləcə də ümumilikdə müharibə dövründə 4000-dən çox insanın itkin düşməsi ilə bağlı Bugünədək hər hansı açıqlama verilməyib, münasibət bildirilməyib. Avropa İttifaqına xatırlatmaq istərdik ki, Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə məqsədli şəkildə yeridilən 62 nəfər hərbi əsir deyil. Onlar müharibədən az qala 20 gün keçdikdən sonra hərbi əməliyyatların dayandırılması ilə bağlı üçtərəfli bəyanat imzalandıqdan sonra Azərbaycan ərazilərinə göndərilən Ermənistan hərbi qulluqçularıdır. Onlar Azərbaycan ordusunun olduğu ərazilərə müdaxilə ediblər. Bu terrorçu diversant qrupu tərəfindən törədilmiş terror aktları nəticəsində Azərbaycanlı hərbçilər Turan Əliyev, Rahi Əkbərov, Hacırızadə Rzayev, Raqib Əsizov həlak olub. Bir nəfər mülki şəxs Seymur Rzayev isə ağır yaralanıb. Nə beyinəxal humanitar hüquqa nə də heç bir konvensiyaya əsasən bu şəxslər hərbi əsir hesab edilmirlər. Azərbaycan Respublikasının müvafiq qanunvericisinə uyğun olaraq terror aktları törədən bu insanlar cinayət məsuliyyətinə cəlb olunublar və onların istintağı davam etdirilir. Avropa İttifaqı rəsmisinin Azərbaycanla bu tərzdə danışması qəbul edilməzdir. Azərbaycan yalnız bərabər hüquqli münasibətləri qəbul edir. Kim Azərbaycanla bu şəkildə danışmağa cəhd edərsə, adekvat cavabla üzləşəcək.